Geridə qoyduğumuz həftə zəfər günümüz dünyanın bir çox ölkələrində böyük coşku ilə qeyd edildi. Sevincimizə şərik olan toplumlar bu möhtəşəm bayramı bizimlə birlikdə böyük ruh yüksəkliyi və sevinclə qarşıladılar. Azərbaycana mənəvi cəhətdən sıx bağlılığı olan dost qardaş Pakistanda isə bu şövqü öz gözlərimizlə gördük. İslamabadla bağlı təəssüratlarımızı sizinlə bölüşürük. Ölkəmizin əldə etdiyi tarixi zəfər Azərbaycan-Pakistan münasibətlərində yeni bir mərhələ açıb desək, yanılmarıq. Tarixi ənənələrə söykənən dostluq əlaqələrinin təməlində qarşılıqlı anlaşma, səmimi münasibətlər və hörmət dayanır. Hərbi əməkdaşlıq sahəsində inkişafda olan əlaqələrin rolu isə danılmazdır. Ölkəmizin Pakistandakı səfirliyinin nəzdində hərbi ataşe aparatı tərəfindən İslamabad şəhərində təşkil olunan rəsmi qəbulda Pakistan Silahlı Qüvvələrinin ən yüksək səviyyədə Birləşmiş Qərargah Rəisləri Komitəsinin sədri Ordu Generalı Nadim Raza ilə təmsil olması, üstəlik bu ölkənin 30-dan artıq generalının, o cümlədən Pakistanın yüksək çinli hökumət rəsmilərinin mərasimə təşrif gətirməsi əlaqələrin mövcud səviyyəsindən xəbər verirdi. Azərbaycanlı qardaşlarımızın zəfər bayramında iştirak etmək mənim üçün böyük qürurdur. Pakistan hökuməti eləcə də Pakistan xalqı hər zaman Azərbaycana dəstək göstərməyə hazır olub. Bundan sonra da bu belə olacaq. Bu təkcə onların zəfəri deyil. Biz bu qələbəni birlikdə qeyd edirik. Qədir bilən Azərbaycan xalqı xoş günündə də, çətin günündə də yanında olanları heç bir zaman unutmur. Pakistan haqda da bu xoş sözləri demək olar. Zəfər günündə ən az bizim qədər sevinən Pakistan vətəndaşları ədalətin zəfər çalmasından bir xeyli ruhlanmış kimi görünürdülər. Pakistan-Azərbaycan sevgisi hər kəsə məlumdur. Xüsusilə də 44 günlük vətən savaşı müddətində biz bu sevginin dəfələrlə şahidi olduq. Belə ki, Azərbaycana haqq savaşında dəstək verən, siyasi və mənəvi dəstək göstərən ölkələr sırasında Pakistan ön sıralarda gəlirdi. Pakistandayıq, Pakistanın paytaxtı İslamabad şəhərindəyik. Və Pakistan vətəndaşlarından bu sevginin əsl mahiyyətini öyrənməyə çalışacaq. Azərbaycan və Pakistan hər zaman çətin vaxtda bir-birini dəstəkləyib. Azərbaycanın çətin vaxtında biz Azərbaycandakı qardaşlarımızla bir yerdə olmuşuq. Onlar da bizi heç bir zaman tək buraxmayıblar. Biz bir-birimizi dəstəkləməyə davam edəcəyik. Mən telejurnalistəm, İslamabadda çalışıram. Bir il öncə biz televiziyada Ermənistanın Azərbaycana qarşı aqressiyasına dair reportajlar hazırlayırdıq. Böyük şəxsiyyət Azərbaycanın lideri İlham Əliyevin xarici televiziya kanallarında müsahibələrini diqqətlə izləyirdik. O həqiqətən də böyük liderdir. Hazırda münasibətlərimiz yeni mərhələyə qədəm qoyub. Mən bilirəm ki, Azərbaycanda da bizi çox sevirlər. Azərbaycan və Pakistan dostluğu bizim üçün Pakistan-Çin dostluğu kimidir. Biz hər platformada bir-birimizi dəstəkləyirik və bundan sonra da bir-birimizi dəstəkləyəcəyik. Yaşasın Azərbaycan-Pakistan dostluğu. Azərbaycan və Pakistan dostluğu çox qədimlərə gedib çıxır. Biz bir-birimizi tarix boyu dəstəkləmişik və həmişə də dəstəkləyəcəyik. Yaşasın Azərbaycan-Pakistan dostluğu. Azərbaycan-Pakistan dostluğu nümunəvi dostluqdur. Bu münasibətləri misal kimi digər ölkələrə göstərmək olar. Biz Azərbaycanı və Azərbaycan xalqını sevirik. Mən Azərbaycanda olmuşam və Azərbaycan mədəniyyəti ilə tanışam. Biz Azərbaycanın öz torpaqlarını erməni işğalından azad etməsinə sevinirik. Azərbaycan Ermənistanla müharibə edəndə Pakistan Azərbaycana siyasi dəstək verdi və biz Azərbaycan xalqının indi də yanındayıq. Biz Qarabağ məsələsində Azərbaycanın mövqeyini dəstəkləmişik və bu dəstəyi davam etdirəcəyik. Pakistan da eynən Türkiyə kimi Qarabağ probleminə görə Ermənistanla diplomatik əlaqələrdən imtina edib. Əməkdaşlığın qısa tarixçəsinə nəzər salsa, deməli ki, 1991-ci ildə müstəqilliyini elan edən Azərbaycanı tanıyan ilk ölkələrdən biridir Pakistan. Bu əlaqələrin əsasının qoyulmasının Azərbaycan xalqının böyük oğlu, tanınmış xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin adı ilə bağlı olduğu deyilir. Böyük şəxsiyyətin Pakistan xalqına etdiyi yaxşılıq iki ölkə və xalq arasında qardaşlıq münasibəti yaradıb. Belə ki, 20-ci əsrin əvvəllərində Pakistan ərazisi Britaniya müstəmləkəsi olanda yerli əhali arasında pandemiya yayılıb. İnsanlar bu ağır xəstəlikdən kütləvi şəkildə dünyasını dəyişib. Həmin vaxt Azərbaycanın milyonçu şəxsi vəsaiti hesabına 300 min ampula peyvənd alıb indiki Pakistan ərazisinə göndərir. Bununla da kütləvi ölümlərin qarşısı alınır.
Hazırda hər iki ölkənin rəhbərliyi eləcə də diplomatik korpusları münasibətlərin daha da dərinləşdirilməsi üçün səylə çalışırlar. Aristar Verdiyev, ATV Xəbər, Pakistan.